Taekwondo üzrə Azərbaycan seçməsinin Bakıda keçirilən komandalar arası dünya çempionatındakı uğuru diqqətdən yayınmayıb. Yerli federasiya Beynəlxalq Taekwondo Federasiyası tərəfindən ilin ən yaxşısı seçilib. Bu haqda Gənclər və İdman Nazirliyində keçirilən mətbuat konferansına məlumat verilib. Mətbuat konferansında Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov və Taekwondo Federasiyasının vitse-prezidenti Nağız Əfərov ölkədə idmana göstərilən yüksək dövlət qayğısından söz açaraq, beynəlxalq arenalarda qazanılan uğurları məhz bunun məntiqi nəticəsi kimi qiymətləndirib. Taekwondoçularımızın il ərzindəki nailiyyətlərindən söhbət açılıb. Bakıda keçirilən komandalar arası dünya çempionatındakı qələbə, həmçinin Rio Olimpiadasında qazanılan medallar xüsusi vurğulanıb. Təsadüfi deyil ki, Azərbaycan Taekwondo Federasiyası Ümumdünya Taekwondo Federasiyası tərəfindən ilin ən yaxşı milli assosiasiyası adına layiq görülüb.